Yəqin ki, Əlisan İcatı tanıyırsınız, Çingiz Abdullayev haqqında bir açıqlama verib. Çingiz Abdullayev birisi də vurulur, linç olunur, dil məsələsidir yenə də. Mühacirət təhdidinə cavab verir. Çingiz Abdullayevin kitablarını başıboş tələbə qızlar oxuyur. Başıboş tələbə qızlar oxuyur. Bunu deyir Əlisan Nicat. Dostlar, onu təqdim edirəm sizə. Mühacirət təhdidinə cavab. Xaricdə nəşr olunan ən samballı ensiklopediyalarda Çingiz Abdullayevin adı yoxdur. Bu fikirləri yazıcı Çingiz Abdullayevin ictimai baskılar səbəbindən ölkəni tərk etmək istəyinə münasibət bildirən yazıcı filosof Əlisan Nicat Yeni Çağ Azad açıqlamasında bildirib. Onun sözlərinə görə Çingiz Abdullayevin ölkədən gedişi ilə ədəbiyyatımız heç nə itirməyəcək. Çingiz Abdullayev bu davranışı ilə riyakarlıq edir. Ümumiyyətlə, onun hansı ölkəyə və necə bağlı olduğu haqda çoxdan söz-söhbət dolaşır. Dürüst adam deyil. İndi bu cür danışmaqda müəyyən məqsədi var. Ya baxır, yaş keçir, cəmiyyətin rəğbətini qazanmaq lazımdır. Ya da ki, bununla yuxarıların xoşuna gəlmək istəyir. Göstərməyə çalışır ki, təmiz adam olduğu halda onu başa düşmürlər, ələ salırlar. Yenə deyirəm, məqsədli şəkildə belə danışır. Yəqin ki, xaricə getmək niyyətindədir. Ancaq birdən belə gedə bilməz axı, ona görə də bu məsələləri bəhanə gətirir. Məncə, Rusiya köçə bilər. Rusiya onun vətənidir də. Çingiz Abdullayevin ana dilində normal danışa bilməməsi bir yana, bilirsiniz də, onun əsərlərini Rusçadan tərcümə edirlər. 150-yə yaxın cəfəng əsərləri var. Necə yazdığını da hamı bilir. Onun dünya şöhrətli yazıcı adlandırması doğru deyil. Məndə xaricdə nəşr olunan ən samballı 5 ensiklopediya var. Onların heç birində Çingiz Abdullayevin adı yoxdur deyə filosof Əlisan Nicat bildirib. Dedektiv janrında yazır, bu oradan çıxdı, ateş açdı, bu başqasını vurdu filan, yalancı konflikt düzəldib, adını roman qoyurlar. Sujeti də KKB arxivlərindən götürürlər. Çingiz Abdullayevin kitablarını başıboş tələbə qızlar oxuyur. O əsərlərin bədi dəyəri yoxdur, düzgün başa düşür. Mən onunla düşmən deyiləm, hətta ötən il məni müdafiə də etmişdi. Əgər o Azərbaycandan getsə, ədəbiyyatımız heç nə itirməyəcək, əksinə qazanacaq. O zaman oxucular da normal əsər oxuyarlar deyə Çingiz Abdullayev haqqında danışan filosof Əlisan Nicat bildirib. Digər bir mövzumuz var təhsillə bağlı, əziz tamaşaçılar, dəyərli izləyicilər. Alim Emin Əmrullayevə səsləndi. Grant layihə pullarında dostlara edilən güzəştlərin vətənə xəyanət olması yada düşmür nədənsə. Bu alim görək niyə, hansı məqsədlə bu ifadəni işlədim. Davam edirəm əziz tamaşaçılar. Kanalda olanlar çox xahiş edirəm fikirlərinizi yazın. Nazir Emin Əmrullayev deyib ki, təhsildə güzəşt vətənə xəyanətdir. Bəli, çox yaxşı fikirdir. Reallıqda bunu əməl etmirik. Bəs bu bəyanatdan sonra necə əməl edəcəkmi? Bəs minlərlə 100-200 arası bal toplayan gənclərə bilikləri olmadığı halda atestat verib universitetlərə qəbul etmək güzəşt deyilmi? Bundan kim odur? Vətəndaş yoxsa dövlət? Heç biri vətəndaşın dövlətin vaxtı və pulu hədər gedir, sonra da sertifikasiyadan keçmədin deyib 650 nəfəri bir əmrlə işdən çıxarırıq. Bu işdən azad olunanlar arasındakı çoxu bəlkə də 350-450 arası bal yığanlardır. Bəs 150-200 yığanların aqibəti necə olacaq? Bunun kökü ondadır ki, özləri demişkən, qəbul edilən qərarlar elmə, tədqiqatlara, araşdırmalara əsaslanmır. Necə olur? Ekspertin hər sözünə qulp qoyulur. İllərlə aparılan araşdırma tələb edənlər öz qəbul etdikləri qərarlarda elmə əsaslanmırlar. Ekspertlərin heç bir resursu olmadığını yaxşı bilən məmurlar ondan ciddi araşdırma tələb edir, amma özləri bu qədər resurslara sahib olduqları halda niyə araşdırmasız dövlət əhəmiyyətli qərarlar verirlər? Bu qərar 10 minlərlə gəncin taliyini həll edir, 100 milyonlarla dövlət və şəxsi pulları hədər edir.
Bu haqda düşünən var mı? Təhsildə olan bu düşüncə idarə etmə tərzi nədir belə? Pravda xəbər verdi. Bu sözləri tanınmış alim pedagog İlham Əhmədov deyib. O bildirib ki, ekspertin təklifi nə dövlətə, nə vətəndaşa maddi və mənəvi ziyan vurmur. Sadəcə özündən razı məmurların qüruruna toxunur. Çünki səriştəşdilər üzə çıxır. Əgər sizə çətindirsə, düzgün qərar verməyi bacarmırsınızsa, onda heç olmasa təşəbbüslərə dəstək verin. Dövlət milyonlarla grant pullarını, lahiyyə pullarını niyə ayırır? Səxavətlə dostlara paylaşmağa, heç onda dostlara edilən güzəşlərin vətənə xəyanət olması yada düşmür nədənsə. Əslində təhsildə edilən ən böyük xəyanətkarın biri də budur. Səti qərarlar daim dərin fəsadlar yaradır. İlham Əhmədov bildirir ki, orta təhsilin bərbad olduğu şəraitdə ali məktəblərə qəbul planının ilbəylə artırılması əvvəldən səhv qərar idi, düzdür. Bu, ali təhsilin kütləviləşməsinə xidmət edə bilər. İndi bu, qlobal trenddir, amma əvvəl məktəbi gücləndirmək lazımdır. Buna isə 30 il vaxtımız vardı, amma əvvəllər qəbul edilən silsilə səhv qərarlar buna imkan vermədi. Savadsız gənclərin kütləvi şəkildə ATM qəbulu səhv qərardır. Bugün edilən belə güzəşlər bu tələbələrin təhsil illərində də davam edəcək. Bunların 90-99% diploma alacaq, çünki ATM onları ödədi. Təhsil mərkəzi demək təhsil haqqına möhtazdır. Xüsusən də publik hüquqi şəxs olduqdan sonra vəziyyətdən çıxış yolu var mı? Təbii. Amma bu variant çox bahalıdır. İnanmıram ki, reallaşa ali təhsil dövlət hesabına tam maliyyələşməli, tələbələrə də qiymətlərdə heç bir güzəş edilməməlidir. Bu halda təbii seçimlə qalan 50% diploma olacaq, dövlətə də xəyanat olmayacaq. Bəs insan kapitalı keyfiyyətsizdirsə, onun nə mənası, nə faydası? Belə isə güzəşlə bağlı bu bəyanat nəyə xidmət edir görəsən? Bugünkü qətiyyət 650 nəfərin bir gündə işdən çıxarılmasına xidmət edirdi. Nazirin düzgün suallar qoyaq çağırışına cavablar silsiləsindən. Əziz tamaşaçılar, sizə təqdim etdiyim açıqlama, müraciət tanınmış alim pedagog İlham Əhmədova məxsus idi. Fikirlərinizi yaza bilərsiniz, əziz dostlar, dəyərli izləyicilər.